Mayın 19-da Xaçmaz rayonunun Üryanova kəndində xidmət aparan polis əməkdaşları tərəfindən qəbirsanlıq ərazisində hərbi sursatlar aşkar olunub. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumat Nazirliyin 112 qaynar telefon xəttinə ötürülüb və dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin pirotexnikləri cəlb olunub. Sursatlara birgə baxış keçirilərkən 1290 ədəd 762 çaplı güllə, 134 ədəd 545 çaplı güllə, 6 ədəd avtomat dağı, təlim üçün nəzərdə tutulan 70 ədəd UzRGm zapal, təlim üçün nəzərdə tutulan 20 ədəd F1 əlqumbarası, təlim üçün nəzərdə tutulan 4 ədəd TM62 tanq elehinə mina, təlim üçün nəzərdə tutulan 7 ədəd TM partladıcısı, təlim üçün nəzərdə tutulan 3 ədəd Koms piyada elehinə mina, 3 ədəd döyüş tətbiqinə yararsız TRM7M işıq bombası və 2 ədəd şoaba və bombanın bombacığının olduğu müəyyən edilib. Təlim üçün nəzərdə tutulan sursatlara adiyyət üzrə təhfil verilib. 2 ədəd şoaba bombacığı isə zərərsizləşdirilməsi üçün təhlükə əsli təmin edən xüsusi texnika vasitəsi ilə pirotexniklər tərəfindən Azərbaycan Respublikası Mina təmizləmə agentliyinin mərkəzi məhfətmə həراسına daşımb.